pasientləri ciddi dəri reaksiyalarına səbəb olan bəzi antibiotiklərdən qorunmaq üçün həkimlər bu preparatların seçimində çox diqqətli olmalıdır. JAMA-da nəşr olunan son araşdırmada tədqiqatçılar tez-tez təyin olunan oral antibiotiklərin dəridə fəsadlar yaratdığını aşkar edib. Tədqiqatda 20 illik arxivin 60 yaşdan yuxarı olan 3 milyondan çox insanın xəstəliyi tarixçəsi araşdırılıb. Nəticələr göstərib ki, tez-tez istifadə edilən oral antibiotiklər, xüsusilə sulfanilamidlər, sefalosporinlər, nitrofurantoinlər, penisilinlər və fluorohinolonlar. Bunlardan çox istifadə etdikdə kliniki müalicələrə, hətta ölümə belə səbəb olur. Bu nəticələr həkimləri mümkün olduqda daha az riskli antibiotik təyin etməyin zərurətini vurğulayır.